Külbaşı var, narınç, külbaşı var. Simicdiyindən evə gələn qonaqları bir dənə atma çayla yola verən Qaragilə indi gəlib səni evdən qovur. Bu vaxt mən asılsızlıq elədim də. Gərək qoymayaydım ki, atam məni evimi bunları sataydı. Başlarını soxmağa yer tapa bilmədilər. İndi gəlib mənlə ev davası eləyir. Mama, hara girsin? Hara gedirsən yox, hara gedirik. Min dəfə demişəm ki, sualı düz ver. Birincisi, mənim getmək fikrim yoxdur. İkincisi də, sənə xətirvə yaxşı sualımı dəyişərəm. Hara gedirik? Hara gedirik deyəndə ki, mama qurban, bu evdən gedirik də. Anam zaman başa düşdüm, mama. Bax, sən gözviyim, canviyim. Ünvan haradır? Ünvanı bilmirəm, mama qurban. Amma mamaya inan da. Mama nə bilir, düzünü bilir. Ha, bilirəm. Düzünə mama deyirlər də sənə, düzünə mama. Bu saat qulağımın dibinə, düzünə bir dənə şillə deyəcək, başına eləcək. Mama, sən xəbərin var, sənə axır vaxtlar söz demək olmur. Nə deyirəm, əsəbləşirsən, Hə, birinci uşaqdan sonra əsəbi oldum da mən. Nətər? Birinci uşaqdan? Məndən başqası da var. Elə onu deyirəm də, sən anadan olandan sonra rəhmətli yatağınla belə qərara gəldik ki, bu elə bizim bəsimizdir. Başa düşdün, get şələşüləvi yığ hazırlaş. Gedirik. Get də, beş-vişvi yığ da. Ahuzər, ahuzər. Niyə axı sən məni sevmədin, Və niyə da, niyə məni sevmədin? Niyə axı sən odlu sevginin üstünə su attın? Belə yerdə Facebookda subaylıq sultanlıqdır qrupundakı xatirə xala düz yazıb. Valla düz yazıb, deyir, bu həyatda üç şeyə inanma. Qıza, qoza, bir də qarpıza. Ha, düz deyir də, xatirə xala düz yazıb da. Bunun üçünün də içi çürük ola bilər. Nə deyirəm? Eybi yox. Eybi yox, nə deyirəm? Eybi yox, eybi yox, nə deyirəm ki? Eybi yox. Sən kimlər sporlaşırsan, dalaşırsan, söhüşürsən? Xındı dayı. Mənə dəyməyi, mənim elə bir dərdim var ki, elə bir ki, şot atmışam, 90+5-də yandımışam. Sən nə qədər dərdin olsa da, xındı var dayın dərdi qədər ola bilməz. Sən nə dərdin var ki? O vaxtı, o vaxtı, xındı vaxtlar vaydı. Mən onda Qaragilə ilə getmişdim Balayına, Kislovodskiya. Bəl. Orada nə az, nə çox, 5 dollar pul itirmişəm mən. Nə qədər? 5 dollar. Dolamısan məni, xındı dayı. Mən də deyirəm, görən nə hadisə baş verir. Mən nə hayda, sən nə hayda. Yadında saxla, hər dəfə o dollarcı qalxır, şıb, ürəyimə elə bil xəncər soxursan. O dollar qalxır, xəncər girir. Bizdən 5 dollarla xındı dayım 2 sutqasını yola verər, 2 sutqasını. Xındı dayı, sən zəni qoy, iş imkan ver dərdimi çəkin bilmə. İşin olmasın məndə. Sən dərmanın xındı daydadır. Nətərdir? Üstündə nə qədər pul var? Belə də indi özümə görə varımdır, lan 5-dən onunla varımdır. Sənin dərdin həll oldu. Nə oldu? Gəl alınca. Hara gedirik? Gəl görəsən. Maşınla gedirik. Gəl
Ayxındır dayı. Gəl. Ucundan qulağından denən görüm hara gedirik də. Sümbül, ay Sümbül, mən gedirəm evdə neçdə müqayət ola, evdə heç kim yoxdur. Uy, bismillah, sən haradan gəldin, ay qız? Qapıdan. Nə olub Qaragilə bibi, qorxdun? Mən elə çirkinəm ki, məndən qorxsan. Ay, yox, qorxma. Nədir, qəfildən gəldin, səysəndin də. Belə qorxmaq olsaydı, xındıvar dayın hər gün gecə qabama çıxırdı, qorxardım da ondan. Harasa geçsən? Yatmağa gedirəm. Oy, Qaragilə bibi, bu vidda yatmağa geçsən? Mənə üşüyürəm axı. Ay qız, gedirəm səbətdən söhbətə. Sən nə yaxşı gəlibsən? Sümbülün yanına gəlmişəm, evdədir. Ay Sümbül, axuzlar gəlib, deyir Sümbül evdədir, yoxsa evdə döy. Nə deyim, evdəsən, evdə döysən deyim. Nəsə, cavab vermədi, özünü səllə eləyərsən. Hayır. Sümbül. Ay Sümbül. Sümbül. Oy, bismillah, sən burada nə yiyirsən? Nə oldu, elə bir gün hamı məndən qorxur. Qapıda bibin qorxur, burada da sən qorxusun. Elə çirkinəm mən. Niyə gəlmirsən? Ay bacı, mən səni özümə yaxın bildim, doğmam bildim. Etiraf elədim ki, Şakirdən xoşum gəlir. Onsuz da narahat olma, Şakir səni sevir, məndə nə işi var ki? Əslində fikirləşirəm ki, düz deyirsən, əsən. Ən azından ürəyində saxlamırsan da, deyirsən. Bəlkə mən də sənin yerində olsaydım, belə deyərdim. Həm də o qədər rəfiqələr var ki, iki sevgilinin arasını vururlar. Az yox, mənim Şakirlə nə işim var, ay bacı? Mən nəsə gizli bir iş görərəm səndən. Yox, nə varsa onu deyirəm də sənin üzünə. Barışaq. Ay Allah, ağızları ətimi tökmə, çökələ barmağımı niyə uzadırsan? İzir istəyirəm səndən, Sümbül. Yaxşı, bir şərtlə. Bundan sonra küsmək yoxdur. Yaxşı.